Bakının Nəsimi, Yasamal və Nizami rayonlarında yerləşən unikal və dövlət əhəmiyyətli obyektlər istisna olmaqla, buradakı köhnə və istismar müddətini başa vurmuş binalar söküləcək. Bundan əlavə, Dövlət Dram Teatrının arxasından Elmlər Akademiyasına kimi az mərtəbəli və az qiymətli evlərin sökülməsi də nəzərdə tutulub. Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin sədrinin müavini Dövlətxan Dövlətxanov deyir ki, sözü gedən layihə artıq təsdiq edilməsi üçün Nazirlər Kabinetinə təqdim olunub. Layihə təsdiq olunandan sonra yekun qərar veriləcək. Onun sözlərinə görə söküləcək evlərin yerinə yeni bir parkın salınması layihəsi də gündəmdədir. Komitə sədrinin müavini Ağşəhər deyilən ərazidən Zığ qəsəbəsi istiqamətinə qədər olan ərazilərin sökülməsinin də labid olduğunu vurğulayıb. Maraqlıdır, sökülən evlərin müqabilində sakinlərə veriləcək təzminatın məbləği yeni ev tikməyə kifayət edəcəkmi? Evlərin sökülməsi bir mənanın sökülməsi bazarın tələbatın azalmasına gətirir. Yəni, nəzərə alsaq ki, evlərin sökülməsi mənzil bazarına təklif kimi çıxan mənzillərin sayın azalması deməkdir. Məsəl ki, mənzillərin sayın azalması mənzil bazarına təklifin azalmasına, aməyən zamanda tələbatın yüksəlməsinə gətirir. Yəni, tələbat tabi yüksəlir, çünki mənzillər söküldüyü üçün mənzillər sökülmüş şəxslərin yeni mənzillər tələbatı yaranır. Yeni mənzillər tələbatı yarandığı üçün onlar artıq bazara daxil. Mənzil bazarında bir mənalı şəkildə qiymətlərin artmasına gətirib çıxardı. Güman olun ki, qiymət artmaları olacaq. Nəzərə alsaq ki, mənzil bazarında qısılıq Şəhərin abadlaşdırılması üçün görülən tədbirlər təqdirə layiq olsa da, evləri söküləcək insanların gələcək taleyi də diqqətdən kənar qalmamalıdır. Rəna Nurməmməd qızı Vizyon TV.